Salam, akşamınız xeyir olsun, xoş gördük hər birinizi. Səsimdə olan problemlərə baxmayaraq, mən yenə də sizinlə bərabərəm. Gəldim ki, bu yay ayından payız ayına keçid vaxtında onların şov biznesdə nə etdiklərini və nə etmək istədiklərini bir-bir sizə çatdırım. Akşam az saatinin informasiya dəstəyi ilə biz başlayırıq. Bir həftədən sonra inşallah qismət olarsa, elə səsim də yerində olar, sizinlə bərabər olarıq. Helali.